Ötən gün İsrail qüvvələri Qəzzanın şimalını intensiv hava hücumlarına məruz qoyublar. Son 24 saatda 46 fələstinlinin həlak olduğu, 130 nəfərin yaralandığı bildirilir. Anklavın mərkəzi və canıb bölgələri də bombalanıb. Nüseyrat qaçqı düşərgəsində 6, Əl-Şabura qaçqın düşərgəsində 3 nəfər həlak olub. Bununla da oktyabrın 7-sindən bəri davam edən əməliyyatlarda həlak olan Qəzza sakinlərinin sayı 35903, yaralıların sayı isə 80420 nəfərə çatıb. İsrail ordusunun məlumatına görə Cəbəliyyədə Fələstin silahlı dəstələrinin istifadə etdiyi infrastruktur obyektləri, o cümlədən raket qurğuları və tərbi təyinatlı binalar dağıdılıb. Rəfah şəhərində daha bir neçə tunel və külli miqdarda silah-sursat, partlayıcı maddə aşkar edilib. İsrail TV Dövlət Televiziyasının məlumatına görə Təl-Əviv Həmas tərəfindən girov götürülmüş şəxslərin azad edilməsi ilə bağlı Misir, Qətər və Amerika Birləşmiş Ştatlarının vasitəçiliyi ilə aparılan danışıqların bərpasına başlanılıb. Məlumatda deyilir ki, mayın 24-də Parisdə keçirilən görüşdə İsrailin Mossad Kəşfiyyat Agentliyinin rəhbəri David Barnea İsrail Hərbi Kabineti tərəfindən təsdiq olunmuş yeni təklifi Birləşmiş Ştatların Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns və Qətərin baş naziri Əl-Taniyə təqdim edib. İsrail hökumətindəki mənbələr danışıqların gələn həftə Birləşmiş Ştatların yaxından iştirakı ilə davam etdiriləcəyini bildiriblər. Birləşmiş Ştatlar Qəzzaya humanitar yardımların göndərilməsində də fəal rol oynamağa çalışır. Amerika qüvvələri tərəfindən tikilmiş müvəqqəti üzən körpü vasitəsilə son bir həftədə anklava artıq 1005 ton humanitar yardım çatdırılıb. Bu barədə Birləşmiş Ştatların mərkəzi komandanlığından məlumat verilib. Kipr adasından yola salınan yüklər üzən körpüyə ötürülməzdən əvvəl İsrail tərəfindən təftiş edilir. ABŞ-nin prezidenti Joe Biden'ın mart ayında start verdiyi körpü əməliyyatına 320 milyon dollar vəsaitin xərcləndiyi və 1000 nəfər Amerika hərbçisinin cəlb olunduğu bildirilir. Zümrüd Hüseynova, Nərmin Kərim, ASTV Xəbər.